Rusya ve Türkiye S-400 Zenit raket kompleksiyle bağlı gelen il müqavilə imzalayacak. Telegraf.com haber verir ki, bunu dövlət şirkətinin rəhbəri Sergey Çemezov açıklayıp. Onun sözlərinə görə, iki ölkə yeni S-400'lər üçün anlaşma imzalayacak. Sergey Çemezov qeyd edib ki, Rusya yeni partiya S-400 komplekslərini Türkiyəyə göndərə biləcək. Xatırladaq ki, ötən il Türkiyənin Rusiyadan S-400 hava hücumundan müdafiə sistemlərini alması Ankara ilə Washington arasında gərginliyə səbəb olmuşdu.